Bir məsələ var ki, bizi bu gün sevindirib. Bu məsələni çox sevinə-sevinə deyirəm. Sizin yadınızdadır Ləv xanım. Çingiz Mustafayevin çəkdiyi Ləv xanım böyüyüb ondan bu yaxınlarda bizim Sevinç Çılğın müsahibə də eləmişdi, onu çəkmişdi qayıtdığı evində, yerində, yurdunda. İndi Ləv xanımın qızının toyudur. Həmin o toydan gözəl görüntülər var. Ürəyimiz açılsın. Göranboya Ağca kəndə gedirik. Sakinlərinin çoxu 32 ildir yurd yuvalarından didərgin düşmüş Xocalı və Laçınlıların olduğu Ağca kənd. Bu dəfəki səfərimiz daha həssasdır. Uşaqlığı, gəncliyi acılarla keçmiş, erməni vandalizminin dəhşətlərini yaşamış, Xocalının simvoluna çevrilmiş həmin Ləv xanımın sevincini bölüşməyə. Ana gözün aydın olsun. O kiçik qız böyüdü, ana oldu və budur. Qızına toy çaldırır. Xocalının azad olunması ilə 30 illik kədəri üzündən silinən Ləv xanımın şad günündə ARB olaraq biz də iştirak etdik. Ləv xanımı, yeni dostumu, əzizimi təbrik edirəm. Gözü dolusu görəsiniz, xoşbəxt olsun. Kollektivimiz ARB adına sizi təbrik edirik. Sizi artıq ailəmizin bir üzvü kimi qəbul edirik. Artıq Xocalılar, Qarabağlılar ürəkdən sevinir. İndi onlar xoş günlərini niskillə yox, sevinclə, qürurla qeyd edirlər. Bu gün çox həyəcanlıyam. Xoşbəxt hiss edirəm. Evladımın toyudur, ən xoş günümdür. Bütün balalara qismət olsun. Allah razı olsun, hər birinizə təşəkkür edirəm. Əziyyət çəkib gəlmişsiniz, gələn ayaqlarınız var olsun. Kədərlər verir, nəyin? Sözsüz, hamısını atmışam bir kənara. Yəni, balamın, evladımın xoş günüdür. Yəni, buna da sevinmək lazımdır. Növbəti toylar Qarabağda, Şuşada, Xankəndidə, Xocalıda çalınacaq.